Dayaq Vətən Müharibəsi Əlillərinə və Şəhid Ailələrinə Dəstək Təşkilatı Modern İnkişaf və Ailə İctimai Birliyinin birgə təşkilatçılığı ilə 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə tədbir keçirilib. Tədbirdə Modern İnkişaf və Ailə İctimai Birliyinin sədri, Yeni Azərbaycan Partiyasının Veteranlar Şurasının üzvü Zərifə Quliyeva, Dayaq Vətən Müharibəsi Əlillərinə və Şəhid Ailələrinə Dəstək Təşkilatının sədri Qalib Əliyev çıxış ediblər. Dayaq Vətən Müharibəsi Əlilləri Şəhid Ailələrinə Dəstək Təşkilatının sədri Qalib Əliyev. Bugün sizin iştirakınızdan 150 nəfərə yaxın şəhid ailələrimizin, şəhid analarımızın, şəhid xanımlarımızın 8 mart bayramını təbrik etmək üçün bir araya gəlmişik. Bildiyiniz kimi qarşıdan 8 mart bayramı, Beynəlxalq Qadınlar Bayramı gəlir. 30 ilə yaxın həsrətdə olduğumuz torpaqlarımızın azadlığı uğrunda canlarından, qanlarından keçən şəhid şəhidlərimizin analarıyla, xanımlarıyla bir aradayıq. Bu tədbiri ictimai şəkildə, ictimai formada etməkdə məqsədimiz ölkə başçımızın, birinci vitse prezidentimizin ölkədə apardığı şəhid ailələrinə, qazilərimizlə bağlı siyasətə ictimai töhfəmizi verməkdir və ictimai dəstəyimizi ifadə etməkdir. Bildiyiniz kimi bu işlərdə tək bizim təşkilatlar üçün, tək bu təşkilatların iştirakçıları üçün yox, ümumən vətəndaş cəmiyyəti üçün ən öndə olan örnək ölkə başçımız, Ali Baş Komandanımız Cənab İlham Əliyev və birinci vitse prezidentimiz Mehriban xanım Əliyevadır. Və bu kimi tədbirlərin gələcəkdə də əlamətlər günlərdə bir yerdə keçik şəhid ailələrimizlə, qazilərimizlə bir yerdə olmağı planlaşdırırıq. Bildiyiniz kimi bu kimi tədbirlərdə Dayaq təşkilatı hər zaman fəal olub və qarşıda da bu kimi tədbirlərin keçirilməsi nəzərdə tutulub. Natiqlər tədbirinin əsas mahiyyətinə diqqət çəkərək bildiriblər ki, 44 günlük tarixi qələbə zəfərinin qazanılmasında canlarını fəda etmiş şəhidlərimizin anaları və onların həyat yoldaşlarına 8 mart Beynəlxalq Qadınlar Günü ərəfəsində bu cür mənəvi diqqət və təşəbbüslərlə çıxış etməyi özlərinə vətəndaşlıq borcu hesab edirlər. Tədbirdə millət vəkilləri Elman Nəsirov, Jalə Əliyeva, Aydın Mirzəzadə, Vüqar İskəndərov, Aydın Hüseynov, Müşfiq Məmmədli, Dayaq Təşkilatının sədri müavini Məcid Məmmədov, müasir internet resurslarının inkişafı ictimai birliyinin sədri Zamiz Zeynallı, vətəndaş cəmiyyəti təmsilçiləri, şəhid ailələri fəal iştirak edərək çıxış ediblər. Mən şəhid gizir, baş gizir Abdurrahmanlı Subhan anasıyam, Mehriban ana. Bugünləri Dayaq Təşkilatının təşkil elədiyi Beynəlxalq Qadınlar Günü münasibəti ilə şəhid analarına tədbir keçirdiblər. Qadın müqəddəs bir qüvvədir və necə ki, qadınlar dünyaya bu oğulları gətirmişlər, qəhrəman oğulları və onlar da 44 gün ərzində vətən müharibəsi, 44 gün ərzində möhtərəm prezidentin ətrafına toplaşdılar və bir dəmir yumruq oldu bu torpaqları aldılar. Və bu günləri Dayaq Təşkilatının sədrinə, Qalib müəllimə dərin təşəkkürümü bildirirəm ki, bugünkü günü bu gözəl şəhid analarımızı, şəhid xanımlarımızı təbrik elədi. Allah ona can sağlığı versin. Mən 2-ci Qarabağ müharibəsi iştirakçısı, 3-cü qrup Əlir Şirinov Ramil Şahinoğlu. Bugünkü tədbirimizlə əlaqədar təşkilatçılara, şəxsən Qalib müəllimə, Dayaq Təşkilatının sədrinə, Məcid müəllimə, Eysəvər müəllimə təşəkkür edirəm ki, ənənə olaraq yenə növbəti şəhid ailələrinin bir yerə yığılması və bu anaların bu həssas günlərində, həssas zamanlarında ki, bugün onların övladları onları təbrik edərdi. Amma bugün həqiqətən göstərildi ki, həqiqətən biz anaların yanındayıq, onların övladları bizlər üçün canlarını qoydular, həyatlarını qoydular. Amma bugünkü gün onların övladlarını tam yerinə yetirə bilməyəsək o misiyanı, həqiqətən də Azərbaycan belə oğulları var ki, hər zaman şəhid ailələrinin yanındadır. Mən də cənnətdəki mələklərin adından bütün şəhid ailələrini təbrik edirəm. Çıxış edənlər bildiriblər ki, dövlət başçısı Qalib Prezident İlham Əliyev tərəfindən şəhid ailələri və qazilərlə bağlı həyata keçirilən bütün işlərə bu cür vətəndaş cəmiyyəti dəstəyinin göstərilməsi təqdirə layiqdir. Natiqlər onu da qeyd ediblər ki, 8 mart Beynəlxalq Qadınlar Günü ərəfəsində ölkəmizin həssas təbəqəsinə bu sayıq mənəvi dəstək təşəbbüslərinin olması davamlı olmalıdır. Tədbirin bədii hissəsində incəsənət ustalarının ifasında milli vətənpərvər ruhda ifalar səsləndirilib. Cabir Məmməd, Çingiz Abdullayev, Səs TV.